Zəngəzur dəhlizi bir kəmər, bir yolun önəmli həlqələrindən biridir və ona görə də biz Zəngəzur dəhlizinin reallaşmağında təkcə bizim bölgənin hegemon gücləri olan Türkiyə, Rusiya maraqlı deyil, həm də Çin və Britaniya da maraqlıdır deyəndə elə məs Bura kursu nəzərdə tuturuq. Çünki Zəngəzur dəhlizi olmadan Bu lohyanın işrəkliyi tam olaraq gerçəkləşməyəcək. Biz düşünə bilərik ki, sistemin hansısa komponentləri işləmədikdə bütöv bir sistem mükəmməl ola bilərdi. Orada dasa, yəni buna fəlsəfi yanaşmaq lazımdır ki, mütləq bir natamamlıq olacaq. Ə, bilirik ki, bu günə qədər biz daha çox Vaşinqton və London Məl. mərkəzli bir dünya sistemində Məl. yaşayırdıq. Hətta İraqa müdaxilə edərkən Vaşinqton və London dünya dövlətlərinin fikrini öyrənmədən, onların fikrini gözləmədən müdaxilə etdilər və nəticəsində biz gördük, milyonlarla e sivil zərər gördü, minlərlə sivil həyatını itirdi və s. və illə xır. Biz deyə bilərikmi ki, bir kəmər, bir yol layihəsi baş tutduqdan sonra, yəni tam reallaşdırdıqdan sonra artıq o London, Vaşinqton mərkəzli dünya sistemi London, Pekin mərkəzli dünya sisteminə çevrilə bilərmi? Belə bir ehtimal var mı? Və ümumiyyətlə Çin və Böyük Britaniya arasında nə kimi münasibətlər var ki, biz onlar haqqında məlumatlı deyilik? Aha, çox yaxşı və əhatəli sualdır və ona görə də bu sual həm də bir tədqiqatçı yanaşmasını özündə tələb edən sualdır. Əvvəla gələ mən bir məsələni xüsusi vurğulamaq istəyirəm. Məna görə 2018-ci ilə qədər klassik tarix boyu davam edən sizin o Britaniya baş müttəfəqliyi, amma bütün e, belədiyət siyasi nəzəriyalarda hər zaman üst klassifikasiya kimi təhlil edilən Abş anqlosakson işbirliyi davam edib də dünyadakı imperializmin əsas qaynaqlandığı mərkəzlər həmişə bu mərkəzlər olubdu və hətta sizə tam əmin edirəm ki, tarixin müxtəlif dövrlərində Amerikan anqlosakson imperializmi <coughs> Rusiyanın e, imperializminə səbəb olubdu, bölgələrdə xalqların əzilməyinə səbəb olubdu. Böyük dövlətlərin beynaxalq hüququ heçə sayaraq başqa ölkələrin ərazilərini istismar edib, dağıtmağına səbəb olub və əslində bu gün dünyadakı müstəmləkəçiliyin, hansı ki, onu ən güclü formada hal-hazırda Korsikada və Yeni Kaledoniya da Fransa yaşadır, onun əsasını Amerikan Anglo-sakson zehniyyatı qoyubdu. Amma 2018-ci ildən sonra artıq dünya dəyişməyə başladı və Britaniya bunun fərqinə vaxtında varabildi. Britaniya tarixi Brexit qərarı on təkcə Avropa İttifaqına açdığı bir savaş deyil. O həm də bu gün AB ilə məcburiyyətincə dünya geosiyasəti ilə qurulub ki, o, sanki bir rəssam tərəfindən işlənmiş bir xəritədir və orada nə qədər bir-birlərini sevməsələr belə biz məcburiyyət müttəfiqlikdən məcburiyyət müttəfiqliyinin olduğunu görürük. Məsələn bir misal çəkək ki, bu gün Rusiya və İran. Yəni demək istəyirsiniz elə bir sistem qruplar ki, o ölkələr bir-birinə Opa bilmirdilər. Bəli. Bəli, çünki niyə? Məsələn bu gün Rusiya ilə İran mənə hesab edirəm ki, əslində geos strateji rəqibdirlər. Baxmayaraq ki, İran Rusiya suya qədər potensialı yoxdur. Amma biz görürük ki, elə bir coğrafiya, elə bir tarixi mühit yetişir ki, bu gün artıq Rusiya, İran pilotsuz suçu aparatları hansı kəndlərin bir çoxu yararsızdır və döyüş meydanında özünü ə, təsdiq etməyibdi. Onların ümidinə qalıb və əslində İran və Rusiya müttəfiq kimi görünür. Amma <coughs> tarixi prizmadan, təhlilçi prizmasından yanaşanda nə İranın güclənməyə Rusiya sərf eləmir, nə də Rusiyanın hegemon güc olmağına inanır. Əlbəttə, milli maraqlar. Əlbəttə. Ona görə indi bu gün AB, Böyük Britaniya müttəfiqliyi həmin o oturmuş siyasi sistemin dağımasıdır. Amma həm də axı biz görürük ki, Böyük Britaniya tamamilə Avropa ittifaqından qopmuş vəziyyətdə. Bu təkcə Brexit qərarı ilə bağlı verilən bir məsələ deyil. Mən məsələn maraqlı bir məsələni deyim, Türkiyənin ən Avrasiyası və ümumiyyətlə bu ə, Atlantik Şura qarşı olan siyasətçilərindən biri Doğu Perin çəkdi, Vətən partiyasının rəhbəri. Bizim onunla bir söhbətimiz olmuşdu. <coughs> Maraqlı bir nüansı vurğuladı. Dedi ki, Avstraliyanın və Britaniyanın Türkiyədəki səfərləri Çinlə maraqlanırdılar və Çin səfərlərlə görüşmək istəyirdilər bu çaların Çinə integrasiyasının vacibdir. Bu, bu ardəsi bir 2 il əvvəlin i̇ki söhbətdə Mo Səfirlərin Doğbəylə söhbətinin ardəsi bir 10 illik tarixi var. Yəni pandemiyanın var gətirdiyi yeniliklərdən Pandemiyadan yeni şərtlərlə... bir xeyli əvvəl. əvvəl, pandemiyadan bir xeyli əvvəl artıq elə bir planlar qurmuşdular. Və biz nə görürük bu gün həm o klassik Amerikan anqlosakson sistemində Britaniya on məcburi davamiyyət, amma eyni zamanda Avropa İttifaqına qarşı Britaniya yeni bir cəbhə yaratmağa çalışır. Və mən sizə əmin edirəm ki, bu gün mətbuatda dolaşan Avropa İttifaqı 2 modeli bir fantazmaqoriya deyil və ya da bir e, fantastika deyil. Həqiqətən Britaniya bunun əsasını qurmağa çalışır. Hətta burada coğrafi sərhədləri açaraq hətta bir formada Avstraliya və Yeni Zelandiyanla inteqrasiyasını nail olmağa çalışır və mən sizə əmin edirəm ki, çox yaxın dövrlərdə e, və hətta bunu müddətinin 5 ildən o tərəf olacağını düşünmürəm. Şərqi və mərkəzi Avropa ölkələrinin ağırlıqda olduğu, Britaniyanın patronajlığı altında Şərqi add Avropa ittifaqıçı, indi necə olacaq, onu gələcək göstərəcək. Belə bir təşkilatın yaranmaq ehtimalları var. Yəni Britaniya, yəni, Çin təşkilat tək bir qitədə sərhədlənməyəcək. Bəli, əlbəttə belə. Yəni burada Avstraliya da bura inteqrasiya olunacaq və eyni zamanda burada Britaniya üçün Çin vacib əhəmiyyətə malikdir. Britaniyaanın fəal şəkildə şərqə inteqrasiya etdiyini, Avrasiya inteqrasiya etdiyini görür və Britaniyasında bu gün Ukraynanı güclü şəkildə dəstəkləməyi təh həm belə deyə, ikili strateji hədəfə vurur. Yəni e, bəlkə biraz çobuttsaslanar, bu gün Britaniya siyasi şuuru birdaşdan çuq vurur. Neynədir? Həm Aboşla nə tarixi davam edən müttəfiqliyi davam elətdir, Rusiya qarşı görürsüz ən sərt mövqe tutan Anglo-İngilis siyasəti ikili standartlar. Digər tərəfdən isə Avrasiya inteqrasiya prosesində Çinin mövqelərinin daha da gözlənməyini istirir. Yəni bu gün zəifləmiş e, Rusiya və yaxud da müharibədə bütün sərvətlərini itirən müharibədən böyük güngtularla çıxmış Rusiya Amerika üçün siyasi baxımdan vacibdirsə, Britaniya üçün daha çox iqtisadi baxımdan vacibdir. Ona görə bu gün Britaniya kəşfiyyatı bütün Avropa ölkələrindən daha fərqli şəkildə Ukraynanı dəstəkləyir, Ukrayna əsgərlərinə kömək edir və proseslə Ukraynanın qalib gəlməyi üçün əlindən gələni edir. Çünki o Avrasiya regionunda Rusiyanın bu aqressiyaçı, bu qəsbçi mövqeyini davam edəcəyini bilirəm. Çünki tarix göstərir ki, siyasi sistemlər dəyişir. Bolşeviklər hakimiyyətə gədən yəni sol sağla əvəz olunur, amma Rusiyanın ambisiyaları dayanmır. Və həmçinin bu bir kəmər bir yolun üzərində yerləşən ölkələrin bir çoxu, məsələn biz bilirik ki, o başlanğıcda, yəni ora nəsas mayası olan Çin Bu gün Rusiya ilə yaxşı əlaqələrə malik olsa da, həm də həm də iqtisadi rəqibdir dilər. Necə ki, siyasi mənada İran və Rusiyağlu məcburi müttəfiqliyindən danışdıq. İqtisadi mənada da Rusiya ilə Çin arasında bu münasibətlər mövcuddur. Mərkəzi Asiyada mərkəz isə Asiya geosiyasi məsələlər var və o bir kəmər bir yol layihəsinin üzərində yerləşən Mərkəzi Asiya ölkələrinin Rusiya təhdidindən qurtulmaq şansları azdır. Ona görə bu gün Amerika və Böyük Britaniya həm də Rusiyanın ona görə Ukrayna müharibəsindən böyük itkilərlə çıxmağını istəyir. Ki, bir kəmər bir yol layihəsinə Rusiya müdaxilə etməsin, Rusiyanın imkanları kifayət qədər tükənsin, zəyəfləsin və Britaniyanın patronajlığı altında Çinin mərkəz olduğu bu iqtisadi-siyasi formasiyada Rusiya qərarverici yox, sadəcə olaraq prosesə hansısa bir formada qoşulan digər ölkələrlə eyni rankda olsun. Ona görə Rusiya-Ukrayna müharibəsi ora verilən dəstəyin bir kəmər bir yol layihəsindən çox böyük əlaqəsi var.